Birinden bir damcı tökülür, birinden süzərək axır, birinden yavaş-yavaş axır. Dedim, buna dedi, bu insanların ruhusudur. Şah Abbas deyir ki, mən bunu dəyişəcəm. Gəlir sabahı günü bir top ip göndərir buna boyamağa. Deyir, gün ortaya hazır olsun. Gün ortada buna böyük bir qaz kəstirir. İçin doldurur qızılla, qoyur aşının üstünə göndərir buna. Deyir, aşı da yesin boyaqçı. Boyaqçının bir şəhirdi var imiş. Çağırdı şəhirdin, deyir, mən əlimdə işim var. Sən gel otur ye, sonra mən gəlib yiyəcəm. Şəhird gəlir, qazın budun kəsəndə qızıllar tökülür. Qızılın hamısını yığır cibinə, gəlir ustanın yanına. Deyir, usta, məmləkətdən xəbər gəlib ki, valideynlərim ağır xəstədir. İcazə ver, gedim, haqqı da alır. Deyir, çıx get. Cibinə də bir abbası qoyur, yola salır. Bu boyaqçı da gəlir, oturur, aşı yiyir. Qazı da yiyir, aşı da yiyir. Gəlir, yenə başlayır öz üçün. Axşam tərəfi Şah Abbas gəlir, görür ki, bunun vəziyyətində heç bir şey dəyişdi, olmadı. Deyir, yaxınlaşır, deyir ki, yedin mi aşı? Deyir, yedim. Deyir, qazı da yedin. Deyir, deyir, içindən bir şey çıxmadı. Deyir, yox. Deyir, bir ruzini ki Allah verməyə, bəndənin verməyə ilə olmaz. İndi bu təbii biraz zarafat yana deyilmişdi. Hər bir insan özü cəhd edir filana. Göz də var, nəzər də var, baxış da var. Amma mən elə bir dəbdəbəli həyat yaşamıram ki, mən elə bir varlı imkanlı deyiləm ki, mənə həsəd apararlar. Amma bu həsəd ki var, paxıllıq ki var, hətta bir baş yuxarı olanda belə olur. Belə insanlar da var. Arzu edirəm ki, Allah onlara məndən çox versin.